Əməkdar rəssam Rafael Abbasov Azərbaycanın rəqqarlıq məkanında imzası tanınan və hələ də axtarılan müəlliflərdən biridir. O, bütün janrlarda uğurlu əsərlərə imzasını atıb. Azərbaycanın görkəmli şəxsiyyətlərinin, elm, mədəniyyət və siyasi xadimlərinin portretlərini ustalıqla yaratmağa nail olub. İndiyədək Rafael Abbasovun əsərləri Türkiyə, Fransa, Amerika Birləşmiş Ştatları, Çexiya, Polşa, Danimarka, Rusiya, Finlandiya, Bolqarıstan və s. ölkələrdə təşkil olunan sərgilərdə nümayiş etdirilib. İndi isə 75 yaşlı rəssamın əlindən çıxan təbiət mənzərələri, tanınmış şəxslərin portretləri, natürmötlər və digər rəsimləri Milli İncəsənət Muzeyində sərgilənir. Sərgidə olan əsərlərin mövzuları əsas portret janrıdır. Mənzərə, natürmort, təmiz rəngkarlıq işləridir də, təmiz rəngkarlıq. Əsas mən həmişə işləmişəm portret janrı. Mənzərə də həmçinin, mənzərəyə də baxırlar, misal üçün, həzz alırlar. Natürmort da o köynə xoşum gəlir, köynə qablardan, mis qablardan işləməyə, olan fakturasını verməyə çalışdım. Bütün janrlarda mən çalışıram. Sərginin açılış mərasimində Mədəniyyət Nazirinin birinci müavini Vaqif Əliyev əməkdar rəssamının incəsənətin inkişafına verdiyi töhfələrdən bəhs edib. Qeyd edib ki, rəssam realizm üslubunda portret, natürmort və mənzərə janrında çəkilmiş əsərləri ilə milli incəsənət xəzinəmizin zənginləşməsinə töhfələr verib. Azərbaycan Rəssamlar İttifaqının sədri Fərhad Xəlilov, xalq rəssamı Ömər Eldarov, xalq rəssamı Arif Hüseynov və başqaları rəssamın yaradıcılığından, insani keyfiyyətlərindən söz açıblar. Ona yaradıcılıq uğurları arzulayıblar. Hər sənətkar çəkə bilər. Lakin Rafael Abbasov peşəkar rəssamdır. Yəni, elə rəssam var ki, gözəl rəng var, ya kompozit, ya gözəl rəsmi var. Amma bu, dediyim, çəkdiyim, sadaladığım, hamısı Rafaelin bütün əsərlərində var. Çox peşəkar, çox mədəni, çox səmimi və nəinki həyatda, sənətdə mədəni olmaq çox çətindir. Və onun əsərlərində bu görülür. Son illər Azərbaycanda, Azərbaycanın tanınmış şəxsiyyətlərinin, dahi şəxsiyyətlərinin obrazlarını yaradıb. Çox peşəkar səviyyəsində, çox klassik realizm səviyyəsində və onun çox maraqlı abşeron mənzərələri var. Sonda tədbir iştirakçıları sərgidə tanış olublar. Sərgidə ölkəmizin, xüsusən də Abşeron və Naxçıvanın doğma təbiətini böyük sevgi ilə tərənnüm edən rəssamın Qızıl Payız, Qala, Neft Qazmaçıları, Yaşıl Göl, Qala Kəndi, Gecə, Bilgə, Bahar Təranəsi, Xatirələr, Düşüncələr adlı əsərləri, yaratdığı portretlər və digərləri yer alıb. Sərgi martın 5-nə dək davam edəcək. Fərəhəliyeva, Ülviyyə Sabirqızı, Rüfət Ələkbərov, Sibisin.